Davay evet, bu gün gəlməcik işğaldan azad olunmuş Şuşa şəhərinə və Göpkarova məscidinin qabağında tarixi məscidin önündə belə bir Gəncə şəhərindən 40 ədəd 20 20. Bəli, 20 ədəd düzəldirəm. 20 ədəd xan çınarı gətirmişik ki, Şuşa şəhərində əskək və ilk çınarı burda Şuşa məscidinin önündə əkirik. -ək -ək. Dünyada görsün ki, Azərbaycan xalqı azad və diləkli, yaradıcı və yaşadıcı millət və xalqdır. Erməni kimi ağaşları həsən təqbi edə biləcək biz qəssab xalqı gəlmişik bu torpaqlara. Biz bu torpaqlara yaş yaşayıb yaşatmaq, üçün, yaratmaq üçün gəlmişik. Və bu ağaclardan inşallah buralarda minlərlə Ali Baş Komandanımızın rəhbərliyi altında rəqbə. burada minlərlə ağac əkiləcək və buralar cənnət məkanına çevriləcək. İnşallah. i̇nşallah. Allah qurban olsun Azərbaycan yaşasın. Ali Baş Komandanımız eşq olsun. Azərbaycanın müzəffər ordusu. Eşq olsun. Sizə rəssal Allah köməyi olsun. Allah sizə də olsun.